Bismillahirrahmanirrahim. Salam, əziz və dəyərli tələbələr. Hamınızı bir daha xoş gördük. Bizim dərsimiz yenə də şiəlik məsələsi haqqındadır. Keçən dərs biz sizinlə şiə sözünün leksikoloji və terminoloji mənaları haqqında danışdıq. Eyni zamanda şiəlik Qur'an-ı Kerimdə, şiəlik deyəndə təbii ki, şiə sözü Qur'an-ı Kerimdə və Hazreti Peyğəmbər sallallahu hədislərində sizlərə bu barədə məlumat verdik. Bu barədə danışan mənbələrdən sizlərə çatdırdı və onların adlarını qeyd etdik. Bugünkü dərsimiz yenə də şiəlikdir. Yəni, şiəlik xəlifələr arasında, eyni zamanda şiələrə qarşı terror hərəkətləri haqqında sizlərə məlumat verməyə çalışacağım. İslam ümməti içərisində şiəlik geniş vüsət tapdıqca ona sadə xalq kütləsi deyil, eyni zamanda xəlifələr içərisində də o meylədənlər var idi və bu məzhəbi dəstəkləyənlər çoxalırdı. Şiəlik tarixində şiəliyin ən çox sıxışdırıldığı dövr bildiyimiz kimi Əməvilər, yəni Bəni Üməyyə sülaləsi 661-750-ci illər və onlardan sonra isə Bəni Abbas sülaləsi, yəni Abbasilər xilafəti dövrü 750-1258-ci illərdə şiəlik həqiqətən də bu iki sülalə tərəfindən təzyiqə, təhqirə məruz qalmış, bir çox şiə nümayəndələri, şiə imamları şəhid edilmiş. Lakin buna baxmayaraq, məhz bu sülalələr arasından şiə olmasalar belə şiəliyi müdafiə edən şəxslər də, o cümlədən xəlifələr də olmuşdur. Əməvi sülaləsinin, Bəni Üməyyə sülaləsinin şiəliyə qarşı sərt mövqədə olmasına baxmayaraq, bu sülalə içərisində də şiəliyə meylədənlər olmuşdur. Bu məqama toxunan görkəmli İslam alimi Əllama Möhsün Əl-Əmini belə yazır. Bəni Üməyyədən şiəliyə meylədənlərdən Muavi ibn Yezid və Ömər ibn Əbdüləzizin adlarını qeyd edə bilərik. Əyanu Şiə 1-ci cild səhifə 27. Həqiqətən də bildiyimiz kimi Bəni Üməyyə sülaləsi bayaq dediyimiz kimi 661-ci ildən 750-ci illər qədər hakimiyyətdə olmuş və 14 xəlifə tərəfindən idarə olunmuşdur. Məhz 1-ci, 2-ci xəlifə Muavi ibn Əbi Süfyan və Yezid ibn Muaviyyə dövründə şiəlik xüsusilə təqib olunmuş, təhqir olunmuş, hətta bildiyimiz kimi Muaviyyənin dövründə bir çox qətliamlar hətta keçirilmiş, o cümlədən Həzrət Əlinin şəhadətə çatdırılmasında, İmam Həsən əleyhissalamın şəhadətə çatdırılmasında birbaşa Muaviyyənin rolu vardır, əli vardır. Ondan sonra hakimiyyətə gələn oğlu Yezid ibn Muaviyyə də atasından geri qalmamış və onun da dövründə bildiyimiz kimi 680-ci ildə Kərbəla düzündə Həzrət İmam Hüseyn əleyhissalam vəhşicəsinə şəhid edilmişdir. Bəs bundan sonra, yəni Yeziddən sonra hakimiyyətə onun oğlu Muavi ibn Yezid gəlmişdir. Lakin bu Muavi ibn Yezid atası Yezid və babası Muaviyyədən fərqlənmiş. Məhz onların törətdikləri günahlara şərik olmamaq üçün hətta xilafətdən imtina etmişdir. Və burada belə deyə minbərdə də hətta atası və babasının Həzrəti Əliyə onun övladlarına qarşı törətdikləri əməlləri pisləmiş, onların cəhənnəm dolduqlarını dilə gətirməkdən belə çəkinməmişdir. Düzdür. Bu fikirlər əsasında bunun şiə olduğunu deyə bilmərik, amma buna baxmayaraq şiə olmasa da, şiəliyi qəbul etməsə də, Əli əleyhissalam tərəfdarı olmasa da, amma bir növ şiələrə qarşı Muaviyyə və Yezidin etdiklərini etməkdən çəkinən şəxs olmuşdur. Bundan sonraki belə deyə Əhl-i Beytə qarşı müsbət münasibətdə olan digər Əməvi xəlifəsi Ömər ibn Əbdüləziz olmuşdur. Ömər ibn Əbdüləziz 717-720-ci illərdə hakimiyyətdə olmuşdur. Məhz Ömər ibn Əbdüləzizin hakimiyyətinə gəlişinə qədər bildiyimiz kimi bir çox islahatlar, yəni Əhl-i Beytin əleyhinə olan islahatlar hətta keçirilmişdir. Lakin Ömər ibn Əbdüləziz xilafətə gələn kimi bu da yeniliklər, yəni yeni islahatlar hətta keçirilir və bu islahatların əksəriyyəti məhz Əhl-i Beytin, onun tərəfdarlarının lehinə olur. Yəni ilk öncə bunun müsbət islahatlarından biri olaraq bunu qeyd edə bilərik ki, məhz Ömər ibn Əbdüləzizin göstərişi əsasında Allah Rəsulunun hədislərinin yazılması və cəmaat arasında söylənməsi üzərində olan qadağa aradan qaldırılmış, Peyğəmbərin hədisləri sərbəst şəkildə yazılmış və cəmaat arasında səsləndirilmişdir. Digər müsbət islahat isə məhz Həzrəti Əli əleyhissalamın minbərlərdə söylənməsinin, lənətlənməsinin qarşısının alınmasıdır. Bildiyimiz kimi, məlun Muavi ibn Əbi Süfyan
xilafəti dövründən etibarən minbərlərdə Həzrət Əlinin söylənməsi və lənətlənməsi haqqında göstəriş vermişdi. Hətta bu əməli özü də həyata keçirirdi. Məhz bu bidət Ömər ibn Əbdüləzizin dövrünə qədər davam etmiş. Sonda Ömər ibn Əbdüləzizin dövründə məhz həmin bidət, yəni Həzrət Əlinin söylənməsi və lənətlənməsi aradan qaldırılmışdır. Digər bir müsbət islahat isə yenə də Əhl-i Beytin xeyrinə olan məhz Fədəkin Əhl-i Beytə qaytarılması idi. Bildiyimiz kimi Həzrəti Peyğəmbər sallallahudan sonra Fədək Həzrəti Fatimə və onun övladlarından alınmış, əldən elə gəzmiş, Muaviyyə dövründə üç yerə bölünmüş və belə deyək Ömər ibn Əbdüləzizin dövrünə qədər Fədək Əhl-i Beytə satmamış. Yalnız Ömər ibn Əbdüləz hakimiyyətə gələndən sonra Fədəki İmam Baqir əleyhissalama geri qaytarmışdır. Həqiqətən də hər iki xəlifənin həyatına nəzər saldıqda onların Həzrəti Əli övladına yaxşılıqları və ehsanlar etməsi məlum olur. Buna görə də fikrimizcə onlar tam şiə olmasalar da şiəliyin haqq olduğunu dərk edib, şiəliyə çox meyilli olmaları ilə məşhur olmuşlar. Müsəlmanlar içərisində şiələşmə prosesi gücləndikcə yeni şiə dövlətinin yaranması rüşey məmələ gəlirdi. Belə ki, Abbasilər dövləti zəiflədikcə şiəliyin sıxışdırılması zəiflər və nəhayət miladi 10-cu əsrin ortalarında güclü bir şiə dövləti olan Büveyhilər dövləti meydana gəlir. Büveyhilər dövləti 932 və 935-ci ildən 1062-ci ilə qədər hakimiyyətdə olmuşdur. İraq, Fars, Mosul, Hələm və digər ətraf regionları nəzarət altına alan Büveyhilər şiə məzhəbinin formalaşmasına şərait yaratmışlar. Sonra Həmdanilər və Fatimlər Afrika, Məğrib, Misir, Şam, Hicaz bölgələrində şiəliyin yayılmasına yardım göstərə bilmişlər. Bunlardan əlavə sonralar Səfəvilər dövlətinin meydana gəlməsi də şiə məzhəbinin genişlənməsinə təsir göstərdi. Belə ki, Səfəvilər dövründə şiəlik Xorasan ərazisində, Mavarənəhirdə, Əfqanistanda, Bərxdə, Buxarada, Səmərqənddə və Gürcüstanın bir çox hissəsində çoxalmağa başladı. Bugün isə dünya müsəlmanlarının 100 milyondan artığını məhz şiələr təşkil edir. Eyni zamanda bildiyimiz kimi Səfəvilər dövründə rəsmi məzhəb şiə məzhəbi elan olunmuşdu. İstər Həzrəti Məhəmməd Salavatullahın həyatı, istərsə də İslam tarixi haqqında araşdırma aparan bir kimsə, Həzrəti Peyğəmbərin özündən sonra 12 imam təyin etdiyini və bunları adları ilə birlikdə zikr etdiyini şübhəsiz görmüşdür. Bunları səhih qəbul edən hədis kitablarında sayları ilə birlikdə görməkdəyik. Ayrıca rəvayətlərdə hamısının da Qureyşdən olduqları ifadə edilməkdədir. Bu məşhur İslam alimlərindən olan Buxari, Müslim və digərləri bu rəvayətləri sənədləri ilə birlikdə qeyd etmişlər. Bəzi hədis qaynaqlarında adlarının yanında ki, ilkinin İmam Əli əleyhissalam olduğu, ondan sonra oğlu Həsənin, ondan sonra Həsənin qardaşı Həzrət Hüseynin və ondan sonra da Həzrət Hüseynin oğullarından sonuncusu Mehdi və o Mehdi olan 9 övladının imam olacağı rəvayət edilmişdir. Yenə bir məvəddə də Əsərinin müəllifi Qunduzu Əl-Hənəfi adı seçilən kitabında belə rəvayət edir. Atəl adlı bir yahudi Peyğəmbərimizin yanına gəldi. Ey Məhəmməd, uzun zamandır səndən soruşmaq istədiyim bir neçə sual var. Əgər cavab versən, sənin əlinlə müsəlman olacağam. Həzrəti Peyğəmbər sallallahu buyurdu, soruş ey ammarə etdi. Bundan sonra bir yahudi suallarını soruşmağa başladı. Cavablarını aldıqdan sonra dedi, doğru söylədin deyib, yaxşı sənin xəlifən kimdir deyə soruşdu. Çünki xəlifəsi olmayan Peyğəmbər yoxdur. Bizim Peyğəmbərimiz Musa ibn İmranın xəlifəsi də Yuşa bin Nuh əleyhissalam idi dedi. Bunun üzərinə Həzrət Peyğəmbər sallallahu belə buyurdu, mənim xəlifəm Əli ibn Əbi Talibdir. Ondan sonra mənim iki nəvəm olan Həsən əleyhissalam və Hüseyn əleyhissalamdır. Sonra da Hüseynin soyundan 9 şəxs bir-birinin ardınca gəlirlər. Yahudi, ey Məhəmməd, onların adları nədir deyə soruşduğunda Allah Rəsulü Həzrəti Məhəmməd sallallahu yenə belə buyurdu. Hüseyn dünyadan köçdüyündən sonra oğlu İmam Səcəd əleyhissalam, ondan sonra oğlu Məhəmməd Baqir əleyhissalam, ondan sonra oğlu Cəfər Əs-Sadiq əleyhissalam, ondan sonra oğlu Musa Əl-Kazım əleyhissalam, ondan sonra oğlu Əli Rıza əleyhissalam, ondan sonra oğlu Məhəmməd Təqə əleyhissalam, ondan sonra oğlu Əli Nəqə əleyhissalam, ondan sonra oğlu Həsən Əl-Əsgəri əleyhissalam və ondan sonra da oğlu Hüccətullah Məhəmməd Əl-Mehdidir.
Bunlar 12 imamdırlar. Yani daha sonra Müslüman, daha doğrusu Yahudi daha sonra Müslüman oldu ve bu hidayetten ötəri Allah'a hamd-i sena etdi. Qeyd etdiyimiz hadis Ebu Hafiz Süleyman Qunduzi El-Hənəfi Yenəbül Məvəddət Səhifə 441. Həmsinin həməvini Fəladüs Simtiyen əsərində 2-ci cil səhifə 133-də hədis 430-431-də geniş şəkildə qeyd etmişdir. Əgər məzhəblərin qaynaqlarına və bu mövzudakı məlumatlara müraciət edəcək olsaq, yuxarıda yazılanlardan daha çoxuna rast gələrik, amma yenə də mənbələrdə imamların sayının 12 olaraq gəlməsi dəlil olaraq kifayətdir. Çünki bu ədəd Həzrəti Əli və övladlarından başqa heç bir yerdə uyğun gəlmir. Bizim yəqinimizi artıran şey isə Əhl-Beyt imamlarının bu ümmətin alimlərinin heç birindən dərs almamış olmalarıdır. Əhl-Beytin hər hansı bir məsahabə və ya tabiindən dərs aldığına dair heç bir məlumat yoxdur. Başqa bir deyişlə, heç bir tarixçi və sinət yazısı belə bir rəvayət nəql etməmişdir. Amma digər alimlər haqqında məlumatlar mövcuddur. Əbu Hənifə İmam Sadiqin, Malik Əbu Hənifənin, Şafii Malikin, Əhməd İbn Həmbəl də Şafiinin şagirdləridir. Amma Əhl-i Beyt imamları elmlərini Peyğəmbərdən və beləcə Allahdan almışlar. Və nəsildən nəsilə bunu bir-birlərinə miras qoymuşlar. Beləcə Allah məhz onlar haqqında belə buyurmuşdur. Sonra kitabı qullarımız arasında seçdiklərimizə miras verdik. Fatir surəsi 32-ci ayə. İmam Sadiq əleyhissalam bu gerçəyə diqqət çəkərək belə buyurmuşdur. Necə təəccüblüdür ki, insanlar bir tərəfdən biz elmimizi Allah Rəsulundan aldıq, ona əməl edir və onunla hidayət oluruq deyirlər. Bir tərəfdən də Peyğəmbər ailəsi olan bizlərin o elmlərdən xəbərsiz olduğuna inanırlar, halbuki biz o evin uşaqlarıyıq. Vəhi bizim evimizdən nazil oldu. Elm bizim vəsiləmizlə insanlara çatdı. Sizə görə onlar bu elmi öyrənib hidayət oldular, amma biz öyrənməyib yoldan mı çıxdıq? Məhz şiəliyin xəlifələr dövründə inkişaf etməsi, yayılması, eyni zamanda belə deyək, bəzi şəxslərin şiəliyə meyilli olması, sonda xəlifələri məhz şiəliyə qarşı terrora, yəni təzyiqə əl atmağa məcbur elədi. Şiələrə qarşı terror hərəkatlarının tarixi İslamın əvvəlki dövrlərinə gedib çıxır. Belə ki, Peyğəmbərin vəfatından sonraki dövrə, xüsusən də Əməvilər xilafəti dövrünə nəzər salsaq, bunun şahidi olarıq. Mənbələrdə bu haqda kifayət qədər məlumatlar vardır. İmam Baqir ə.səlam bu məqama işarə edərək belə buyurur. Həccaz ibn Yusif bizim tərəfdarlarımızı dəhşətli şəkildə öldürür, onları günahsız töhmətləndirirdi. Hətta zındıq və kafirlər ona Həzrət Əlinin tərəfdarlarından daha sevimli idi. Bildiyimiz kimi, Həccaz ibn Yusif tarixdə ən qəddar varilərdən biri olmuşdur. Onun valilik müddəti qəddar Əməvi xəlifələrindən olan Əbdülmək ibn Mərvanın və Vəlid ibn Əbdülməlikin dövrünə təsadüf edir. Vəlid ibn Əbdülməlik 685-705-ci illərdə, daha doğrusu Əbdülməlik ibn Mərvan 685-705-ci illərdə, Vəlid ibn Əbdülməlik isə 705-715-ci illərdə hakimiyyətdə olmuşdur. Hər iki xəlifə İslamın, Əhl-i Beytin qatı düşmələrindən biri olmuşdur. İstər Əbdülməlikin dövründə, istərsə də Vəlidin dövründə bir çox Əhl-i Beyt nümayəndələri şəhadətə çatmışdır. O cümlədən Vəlid ibn Əbdülməlikin dövründə 4-cü imam, İmam Səcdəd əleyhissalam vəhşicəsinə şəhid edilmişdir. Yəni xəlifənin göstərişi ilə şəhadətə çatdırılmışdır. Bundan əlavə, məhz bu iki xəlifənin törətdiyi cinayətlər təbii ki, onun valilərinə də təsir edirdi. Bu cümlədən Həccaz ibn Yusif də zamanın xəlifələrindən, yəni onun qəbul etdiyi xəlifələrdən geri qalmayaraq öz qətlamlarını həyata keçirirdi. Bir çox Əhl-i Beyt nümayəndələri Həccazın vasitəsilə, birbaşa onun əli ilə və yaxud onun göstərişi ilə şəhadətə çatdırılmışdır. O cümlədən məhz bu iki xəlifənin göstərişi ilə Həccaz ibn Yusif Mədinədə, Məkkədə qətlamlar törətmiş, Kufədə, Bəsrədə qətlamlar törətmiş, hətta Məkkə şəhərini, Mədinə şəhərini o cümlədən Allah Rəsulunun qəbrini təhqir etməkdən belə çəkinməmişdir. Təbii ki, bunun tökdüyü qanlar, bunun həyata keçirdiyi sərt islahatlar, sərt rejim Əməvi xəlifələrinin, o cümlədən Əbdülməlik ibn Mərvanın və Vəlid ibn Əbdülməlikin xilafətini möhkəmləndirmişdir.
Həmçinin Əhl-Beyt imamlarının zaman zaman öldürülməsi, şiələrə qarşı terror hərəkatlarının son zirvəsi və bu mövzunun bariz nümunəsidir. Əməvi xəlifəsi Muavi ibn Əbi Süfyanın Həzrəti Əli və övladlarına qarşı müxalif cəbhədə dayanması, böyük və məşhur sahabələrin Həzrəti Əliyə bəyət etdikləri halda bu bəyətdən vaz keçib ona qarşı müharibə etməsi, Həzrəti Əlini söyməsi, sonra İmam Həsənlə imzaladığı sülhü ayağı altına alması və nəhayət İmam Həsənin zəhərləndirilib şəhid edilməsinə şərait yaratması və digər əməlləri şiəliyə qarşı olan terror hərəkatlarının təməlini təşkil edir. Sonra oğlu Yezid ibn Muaviyə hakimiyyətə gəlir və onun da dövründə bildiyimiz kimi Məkkə Mədinə dağıdılır, viran edilir, qız gəlinlər təcavüzə məruz qalır və bunun eyni zamanda Yezidin dövründə ən böyük qətliamlarından biri olan İmam Hüseyn əleyhissalam Kərbəlada vəhşicəsinə şəhid olunur. Həmçinin sonra digər Əməvi xəlifələri öz ata-babalarının ənənəsinin davam etdirmiş və nəticədə müxtəlif şiə üsyanlarına səbəb olmuşdur. Həccazın hakimiyyətə gəlməsi Şiə məzhəbinin ardıcılarını daha da ağır və dözülməz vəziyyətə salmışdı. Tarix şahiddir ki, o heç bir Əhl-Beyt tərəfdarlarını rəhm etmir, onları harada olsa belə öldürür və Beytülmaldan haqlarını kəsirdi. Bütün bu deyilənlərdən əlavə möhtəbər mənbələrin verdikləri səhih məlumatlara görə Əməvi xəlifələri öz varələrinə məktublar yazaraq Həzrəti Əli və Əhl-Beytinin fəzilətləri haqqında hədisləri qadağan edir. Bundan sonra xətiblər bütün İslam regionunda dolaşıb Həzrət Əli və onun tərəfdarlarını minbərlərdə lənətləyib cəmaatı onların tərəfində olmaqdan çəkindirirdilər. Hətta iş o yerə çatmışdı ki, ilk Əməvilər xilafəti dövründə şiə olan şəxslərin şəhadəti qəbul edilmir, onlarla nikah belə batil hesab olunurdu. Şiələrə qarşı olan bu zülm və istibdad Abbasilər dövründə də davam etmişdir. Onlar da öz xələfləri kimi Əhl-Beyt imamlarının öldürülməsində bilavasitə iştirak etmişlər. Bu Əhl-Beyt imamlarının həyat tarixi ilə tanış olan hər kəsə bəllidir ki, onlar həyatdan heç də öz əcəlləri ilə deyil, xilafət məmurlarının suiqəsti nəticəsində getmişlər. Bildiyimiz kimi Abbasilər dövründə İmam Sadiq əleyhissalam, İmam Şazim əleyhissalam, İmam Rıza əleyhissalam, İmam Təqi əleyhissalam, İmam Nəqi əleyhissalam, o cümlədən İmam Həsən Əsgəri əleyhissalam şəhid edilmiş. Məhz 12-ci İmam Həzrəti Mehdi əleyhissalam da məhz Abbasilərin zülmündən amanda qalması üçün Allah tərəfindən qeybə çəkilmişdir. Şiəliyə xüsusilə də İmam Əliyə qarşı sərt rəftar göstərən radikal təriqətlərdən biri keçən dəsrlərdə qeyd etdiyimiz xaricilərdir. Onlar İmam Əlini küfürdə ittiham edir, onun tərəfdarlarını isə dəhşətli şəkildə şəhadətə çatdırırdılar. Şübhəsiz ki, Peyğəmbər Qurana tabi olaraq onun ayələrini açıqlamış, onun batini mənalarını öz ümmətinə izah etmişdir. Bütün İslam ümməti də Peyğəmbərə tabi olaraq onun buyurduqlarına boyun əymiş və bu göstərişlərə sadiq qalmışlar. Lakin təəssüflər olsun ki, müsəlmanlar bəzi məsələlərdə ixtilafa düşmüş və aralarında ayrı-seçkilik yaranmışdır. Əlbəttə ki, İslam ümməti içərisində baş verən bu parçalanmalar qabaqcadan Peyğəmbər tərəfindən xəbər verilmiş və belə olan təqdirdə hansı cəbhədə yer alma problemi o Həzrət tərəfindən müəyyənləşdirilmişdir. Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərin birində belə buyurur: "Mən sizin aranızda iki ağır əmanət qoyuram. Onlardan biri Allahın kitabı, digəri isə mənim Əhl-Beytimdir. Onlar Kövsər hovuzunda mənə qovuşana dək bir-birindən ayrılmazlar. Onların yolunu davam edin, onlara möhkəm sarılın." Qurani Kərim Əhl-Beytin fəzilətlərinə aid bir çox ayələr nazil etmiş və onları sevib onlara tabi olmağı vacib etmişdir. Allah Teala Şura surəsinin 23-cü ayəsində belə buyurur: "Allah iman gətirib yaxşı əməllər edən bəndələrinə bununla müjdə verir. Ya Peyğəmbər, de, mən sizdən bunun, yəni risaləti təbliğ etməyə müqabilində qohumluq məhəbbətindən, yəni Əhl-Beytimə sevdən başqa bir şey istəmirəm. Kim bir yaxşı iş görərsə, onun yaxşılığının savabını, mükafatını artıraraq, həqiqətən Allah bağışlayandır, qədir biləndir." Bu ayənin təfsirində görkəmli Quran təfsircisi Əbu Cəfər Ət-Təbəri belə yazır: "Suddi Əbu Deyləmin belə dediyini rəvat etmişdir. Hüseyn əleyhissalam, daha doğrusu İmam Hüseyn əleyhissalamın oğlu İmam Səcəd əleyhissalam əsir olaraq gətirilib Şam dərvazasında saxlanıldığı zaman Şamlılardan bir şəxs ona yaxınlaşıb belə deyir: "Sizi öldürən
belə kökünüzü qurudan və fitnənin buynuzlarını qıran Allah'a həmd olsun. Bu zaman din İmam Səccəd Əleyhisselam ona deyir ki, sən heç Quran oxumusan mı? Şamlı deyir ki, bəli oxumuşam. İmam Səccəd deyir ki, Hamimi oxumusan mı? Yəni Şura surəsini oxumusan mı? Həmin şəxs deyir ki, mən Quranı, bütün Quranı oxumuşam, amma Hamimi oxumamışam. Bu zaman İmam Səccəd Əleyhisselam deyir ki, sən, mən sizdən buna qarşı heç bir mükafat istəmirəm. Mən sizdən yalnız yaxınlarıma, əhlibeytimə sevgi istəyirəm. Ayəsini oxumusan mı deyir. Şamlı kişi deyir ki, həmin ayədə qeyd olunan şəxslər sizlərsiniz mi? İmam Səccəd Əleyhisselam bəli deyir, həmin şəxslər məhz Peyğəmbər əhli beyti bizlərik. Bundan sonra deyir, Şamlı etdiyi əməldən peşman olur, İslamı, yəni həqiqi İslamı qəbul edir və əhli beytin tərəfdarlı olduğunu elan edir. Lakin qısa müddət ərzində bu xəbər xəlifə Yezidə çatdırılır, xəlifə Yezid də dərhal Şamlı kişini edam etdirir. Demek ki, məzhəbi de bu ayənin hükmünə tabi olarak istər Peyğəmbərin dövründə, istərsə də onun vəfatından sonra həmişə Əhl-i Beytin yanında olmuş və bütün məqamlarda onları Peyğəmbərdən sonra ümmətin ən üstün şəxsləri bilmişlər. Bundan başqa Əhl-i Beytin fəzilətinə aid ən üstün, ən nümunəvi ayələrdən biri məhz Mübahilə ayəsidir, yəni Alimlər surəsinin 61-ci ayəsidir. Allah adı keçən ayədə belə buyurur, İsanın Allahın qulu və Peyğəmbəri olması barədə sənə göndərilən elmdən, məlumatdan sonra buna, yəni İslamın əhvalatına dair səninlə mübahisə edənlərə de, gəlin biz də oğullarımızı, siz də oğullarınızı, biz də qadınlarımızı, siz də qadınlarınızı, biz də özümüzü, siz də özünüzü çağıraq. Sonra Allaha dua edib, yalancılara Allahın lənət etməsini diləyək. Görkəmli İslam alimi Cəlilullah Cəmaxşəri bu ayənin təfsirində yazır. Quranda Əhl-i Beytin fəzilətinə aid bu ayədən möhkəm ayə tapmaq mümkün deyildir. Peyğəmbər mübahiləyə gedən zaman özü ilə yalnız Həzrəti Əlini, Həzrəti Fatiməni, Həzrəti Həsəni və Həzrəti Hüseyni əleyhissalama aparmışdır. Təbii ki, bu ayə onların bütün şəxslərdən üstün olduğunu sübut edən ayədir. Cəlilullah Cəmaxşəri Təfsirül Kəfkişaf adı keçən ayənin təfsiri. Bu ayə, həmin qeyd etdiyimiz bu fikirlər eyni zamanda Fəxrəddin Razi tərəfindən Təfsirül Kəbirdə də qeyd olunmuşdur. Bu haqda məşhur hədis alimi Müslim İbn Həccad Nişapuri səhih bir həsənəd ilə Peyğəmbərin xanımı Ayşədən belə nəql edir. Peyğəmbər üzərində qara yundan məmul naxışlı bir əba olduğu halda səhər çağı evdən çıxırdı. Bu vaxt Həzrəti İbni bu vaxt Həsən İbn Əleyhisselam gəldi. Onu əbanın altına aldı. Sonra Hüseyin İbni Əli əleyhissalam gəldi. O da əbanın altına girdi. Sonra Fatimə sallallahu əleyha gəldi. Peyğəmbər onu da içəri aldı. Sonra Əli əleyhissalam gəldi. Onu da içəri aldı. Sonra ey Əhl-i Beyt, Allah ancaq və ancaq sizdən hər növ çirkinliyi, pisliyi uzaqlaşdırıb sizi paçdan paç etmək istəyir ayəsini oxudu. Bu hədisi biraz fərqli formada məşhur hədis alimi Əhməd ibn Həmbəl səhih bir sənədlə Peyğəmbər sallallahu digər xanımı Ümmü Sələmədən belə rəvayət edir. Peyğəmbər mənim evimdə olarkən qızı Fatimə gəldi. O Peyğəmbərin yanına daxil oldu. Həzrət ona buyurdu, ərini və iki oğlunu mənim yanıma çağır. Bir də azdan Əli əleyhissalam, Həsən əleyhissalam və Hüseyin əleyhissalamlar gəldilər. Onlar Peyğəmbərin yanına girdilər və onun yanında oturdular. Peyğəmbərin Xeybəri əbası vardı. O onları əbanın altına aldı. Allah, ey Əhl-i Beyt, Allah sizdən çirkinliyi yox etmək və sizi paçdan paç etmək istəyir ayəsini nazil etdi. Sonra əlini yuxarı qaldırıb dedi, Allahım, bunlar mənim Əhl-i Beytimdir. Onlardan hər növ çirkinlikləri uzaq et və onları tərtəmiz qərar ver. Mən başımı əbanın içərisində salıb dedim, mən də sənin Əhl-i Beytindənəmmi? Bu zaman Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu, xeyr, sən mənim Əhl-i Beytimdən deyilsən, amma xeyr üzərində olanlardansan. Qeyd etdiyimiz hədis Əhməd ibn Həmbəl, Əl-Müsnəd, Məktəbətül Yəməniyyə nəşr edir, 6-cı cild, səhifə 292, hədis 25300. Bu hədisi azca fərqli hədis alimlərindən olan Əbu Yala Əl-Müsnəd əsərində, Məhəmməd ibn Əhməd Ət-Tulabi Əz-Zəri Ət-Tahirə əsərində, Təbərani Əl-Möcəm əsərində, Təhavi Müşkülül Əsər əsərində, Həysəmi Məzm Əz-Zəvayd əsərlərində açıq şəkildə, geniş şəkildə qeyd etmişlər. Əhl-i Beytin kimlərdən ibarat olmasına gəldikdə isə şübhəsiz ki, bunlar yuxarıda adını qeyd etdiyimiz şəxslərdir.
Bu mütəvatir dərəcəsinə çatmış xəbərlərdəndir. Belə ki, bunu aşağıdakı böyük sahabələr də rəvayət etmişlər. Həsən ibn Əli əleyhissalam, Hüseyn ibn Əli əleyhissalam, Cəfər ibn Əbi Talib, İbn Abbas, Səd ibn Əbi Vəqqas, Əbu Səd əl-Xudri, Ənəs ibn Malik, Vali ibn Əsqə, Zeyd ibn Ərqəm, Ömər ibn Əbu Sələmə, Əbu Əl-Həmra, Bərra ibn Azib, Ümmü Sələmə, Ayşə və digərləri bu hədisləri nəql etmişlər. Xatırladaq ki, yuxarıda qeyd etdiyimiz hədisi adı seçilən sahabələrdən hədis elminin nəhənc nümayəndələri, o cümlədən Müslim ibn Həccac Ən-Nişapuri Səhih Müslümdə, Əhməd ibn Həmbəl Əl-Müsnəddə, Haşim Nişapuri Əl-Müstədrəkdə, İbn Əbu Şeybə Əl-Müsənnəfdə, İbn Əbu Asim Tirmizi və Nəsai Əs-Sünnədə, Təbəri Təfsirdə, Təbərani Əl-Məacimdə, Əbu Nəim Əl-Səhani, Beyhəqi və digərləri də əsərlərində geniş şəkildə qeyd etmişlər. Hətta Əhl-i Beytə qarşı yaxşı fikirdə olmayan İbn Teymiyyə belə adı çəkilən Təthir ayəsinin məhz yuxarıdakı 5 nəfərin haqqında nazil olduğunu açıq şəkildə qeyd etmişdir. Bütün bu deyilənlərdən əlavə Peyğəmbərin xanımı Ayşənin də dediyi kimi Quran-ı Kərimdə yalnız onun ifk hadisəsindən başqa Peyğəmbərin xanımlarının fəzilətləri haqqında heç bir şey nazil olmamışdır. Ümmül Möminin Ayşə belə deyir: Allah Quranda mənim üzrümdən başqa bizim haqqımız, yəni Peyğəmbərin xanımları haqqında heç bir ayə nazil etməyib. Qeyd etdiyimiz hədis Məhəmməd ibn İsmail Əl-Buxari, Səhih Buxari Təfsirül Quran, hədis 4553, 4827 İbn Hacər, Fəthul Bari, 8-ci cild, səhifə 443-də geniş şəkildə qeyd olunmuşdur. Şübhəsiz ki, Peyğəmbərin buyurduqları bu və ya digər hədislər onu göstərir ki, o Həzrətin sahabələri və tabiunları içərisində Həzrəti Əli və onun Əhl-i Beytinə tərəfdar olanlar vardır. Tarix və Riza kitabları sahabələrdən bir çoxunun Şiyə, yəni Əlinin tərəfdarı olduğunu qeyd edirlər. Əbu Hatim Ər-Razi deyir, həqiqətən İslamda ilk ortaya çıxan şiəlikdir. Bu ləqəb sahabələrdən 4 nəfərə Əbu Zər Qəffari, Salman Farisi, Əmar ibn Yasir və Miqdad ibn Əsvədə aid edilmişdir. Əl-Xunsari rəvayət edib Rövzətül Cənnət əsərində səhifə 88. Bunu Sübhü Əs-Salih daha da genişləndirərək Cabir ibn Abdullahı, Ubey ibn Kəbi, Əbu Tüfeyl Amir ibn Vailəni, Abbas ibn Əbdülmüttəlibi, Əbu Ayb Əl-Ənsari və bütün haşimləri şiyə bilmişdir. Əl-Nəzmül İslamiyyə səhifə 96. Yəni, bura qədər qeyd etdiyimiz hədislər, ayələr sübut edir ki, Şiyə məzhəbsi bir fikir olmamış. Belə deyək, Şiyə tərəfdarları ixtilafdan uzaq olmuş. Şiyə o deməkdir ki, Həzrəti Əlinin imamət və vilayətini, ondan sonra isə onun övladlarının imamət və vilayətini, yəni xilafətini qəbul edən şəxslərdir. Şiyə Həzrəti Məhəmməd, Həzrəti Əli və onun Əhl-i Beytinin tərəfdarı deməkdir. Həzrəti Əlinin imamət və xilafətini qəbul etmək deməkdir. Yəni Şiyə anlamı, Şiyə sözü dost, tərəfdar mənalarından başqa bir məna kəsb eləmir. Yəni, Şiyəliyi, belə deyək, ifratçı, nə bilim, terrorçu bir məsələ kimi başa düşmək köşündə yanlış bir fikirdir. Şiyə olmaq bir növ Allah Rəsulunun Əhl-i Beytini sevmək və onlara bağlı olmaq deməkdir. Bugünkü dərsimiz bu qədər. Növbəti dərslərdə görüşmək ümidi ilə. Və səlamu aleykum və rəhmətullah.